Son zamanlara kimi hava vasitəsilə enerjinin əldə olunması ideyası inanılmaz səslənirdi. Lakin bugün elektrik cihazlarının enerji ilə təmin olunması üçün müxtəlif tipli dalğalardan istifadə edilir. Belə ki, Böyük Britaniyanın Drazen Technologies şirkətinin nümayiş etdirdiyi FreeVolt texnologiyası mövcud rəqəmsal şəbəkələrin azad radio dalğalarını enerjisi zəif olan cihazlara toxuyur. Tədqiqatçılar bildirib ki, uzun zamandır müxtəlif şirkətlər yayın, mobil və Wi-Fi şəbəkələrindən enerji əldə etmək üsullarını axtarıblar. Lakin həmin mənbələrdə enerji az olduğundan bu prosesdə çətinlik də başa gəlir. Mütəxəssislər FreeVolt texnologiyasını yaradaraq ilk dəfə zəif yüksək tezlikli mənbələrdən enerjinin əldə olunması problemini həll ediblər. Qeyd edək ki, qurğu heç bir əlavə infrastrukturu tələb etmir və eyni anda bir neçə radio tezlikdən enerji toplayır. Lamiya Orucova, Fərid Həşimov, Elm TV.